Gözəl manqaldır. Bağ evini də manqalsız təsvir etmək biraz çətindir. Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Sizlərlə mənəm Rövşən Məcizadə və bugün sizə bağı məmlək olaraq Mərdəkanın ən populyar küçəsi olan Ağev küçəsində 5,6 sotun üzərində çox fərqli üslubda inşa edilmiş 5 otaqlı, fərqli təmiri ilə seçilən bir bağ evini çəkməyə gəlmişəm. İlk öncə ərazi haqqında sizə məlumat vermək istəyirəm ki, torpaqlar burada çox yüksək qiymətləndirilir və dəyərləndirilir. Həyətimizin çox maraqlı bir strukturu var. Təsəvvür edin ki, yataq otaqlarından birbaşa olaraq bağça görüntüsüdür, mətbəxdən, eləcə də qonaq otağından. Bu nadir hallarda olur ki, bütün bu otaqlardan bağça görüntüsü olsun. Belə bir aşma-daşma hovuzumuz var. Çox gözəl inşa ediblər, biraz landşafta da yer saxlayıblar ətrafda. Evin kənarında isə həyət üçün nəzərdə tutulmuş sanitar qovşağıdır, əlavə texniki otaqdır. Və bugün mən bu bağ evinin qiyməti haqqında sizə məlumat vermək istəyirəm ki, qiyməti endirildi. 427 min manat start olaraq təklif olunur. 5,6 sot üçün, demək olar ki 6 sotdur. Çox əla bir qiymətdir və nəzərinizə çatdırıram ki, real alıcılara çox xüsusi bir endirimimiz də var. İndi isə mən evə daxil oluram. Evə daxil olmamışdan öncə sizə küçəsi haqqında da məlumat vermək istəyirəm ki, çox geniş bir parkinqi var. Rahatçılıqla avtomobillərinizi saxlaya bilərsiniz. Gecə görüntüsü də fərqlidir ki, çox belə bir işıqlı, ledli bir fasadımız var. Evə daxil olan kimi bizi belə bir dəhliz qarşılayır və burada mənim nə xoşuma gəlir ki, bu evin qapıları çox xüsusi bir sifarişlə yerinə yetirilib. 2 metr 60 sm hündürlüyü var. Dəhlizimizin sol istiqamətində qonaq otağıdır və bu qonaq otağından da bayaq vurguladığım kimi birbaşa olaraq sürgülü sistemlərlə bağçaya çıxışdır. Yataq otaqları haqqında sizə məlumat vermək istəyirəm. 4 yataq otağımız var. Bir-bir yataq otaqlarını göstərirəm. Evin ümumi hamam otağını göstərirəm. Hamam otağında bütün aksesuarlar ecaya məxsusdur, divar içidir və buradakı dəhliz çox maraqlıdır. Təsəvvür edin ki, dəhlizdə belə bir pəncərələr qoyublar, panoramik pəncərələr, çox işığın düşməsi üçün çox vacibdir. Keçirik burada olan mətbəxə. Mətbəxdən də birbaşa olaraq bağça görüntüsü, sürgülü sistemlərlə çıxış. Növbəti yataq otaqlarını göstərirəm. Üçüncü yataq otağımızın daxilində özünə məxsus olan hamam otağı və qardirobu var. Və dəyərli izləyicilər, dördüncü yataq otağımız belə bir maraqlı bir konsepsiyası var ki, birbaşa olaraq hovuz görüntüsü var. Baxın, buradan belə bir bu sürgülü sistemlə çıxırsınız hovuza. Burada da əyləşib vaxt keçirmək olar. Və bu yataq otağının qardirobu çox genişdir. Çox keyfiyyətli işlər görüblər və nəzərinizə çatdırıram ki, 427 min manat bizim start qiymətimizdir. Telefon nömrələrimizi qeyd edirəm. Zəng edin, əlimizdən gələn kömək edək, bağımaz sizin etibarlı seçiminiz. Özünüzə yaxşı baxın, görüşmək ümidi ilə.